Gazdan ne? Gazdanım. Bu video Ermənistanın Azərbaycan hərbiçilərinə qarşı uşaq əskərlərindən istifadə etdiyini açıq şəkildə göstərir. Bunu etməklə Ermənistan BMT Uşaq Hüquqları Konvensiyasını və UNICEF Paris Konvensiyasını eləcə də bir çox beynəlxalq konvensiya və normaları açıq şəkildə pozur. Gazdan ne? Gazdan. Ali kitaba Valeri. Valeri yapma bana. Hayır. Benim eskime bağlı olduğum var eskiden. Büyük bir artık tabii de.